axmaqlıqlar arxasına düşüblər. Saxlanılan şəxslərdən birinin əvvəllər xuliqanlıq etdiyi üçün məhkumluq həyatı yaşadığı da məlumdur. Daşkəsənin Bayan kənd sakini Etibar Aliyev rayon polis şöbəsinə ərizə ilə müraciət edərək ona məxsus ümumi dəyəri 280 manat olan iki baş xırda buynuzlu heyvanın oğurlandığını bildirib. Zərər çəkənin ərizəsi əsasında əməliyyat tədbirlərinə başlayan polis əməkdaşları oğurluğu törətməkdə şübhəli bilinən iki nəfəri saxlayıb. Araşdırma zamanı müəyyən olunmuşdur ki, Aliyev Etibar İlyas oğluna məxsus iki baş xırda buynuzlu heyvanları Daşkəsən rayonu Xoşbulaq kənd sakini Abbasov Teymur Poladoğlu və Gəncə şəhər sakini Verdiyev Mehman Namədin oğlu əvvəlcədən razılaşaraq bir qrup şəxs təşkil etməklə oğurlamış və Gəncə şəhərində satmışlar. Saxlanılan 50 yaşlı Teymur Abbasov və 33 yaşlı Mehman Verdiyevin ətrafında aparılan istintak tədbirləri zamanı bunun onların ilk və son əməli olmadığı üzə çıxıb. Polis müəyyən edib ki, hər iki şəxs Etibar Aliyev ilə yanaşı Füzuli Məmmədov və Kəmalə Tağıyevaya da məxsus malqaranı oğurlayıb. Onlar özgə malını özününküləşdirərək Gəncə şəhərində tanımadıkları şəxsi satıblar. Əldə etdikləri pulu isə dədə malı kimi öz aralarında bölüblər. Yolun qırağında, yəni yoldan çıxmamışıq, hər yerdə yolla getmişik, baxmışıq, roy var, birini tutub, baxmışıq, heç kim yoxdur, birini tutub getmişik. Sonra gəlmişik, baxmışıq, quzular yatır yolun içində bir dənə tək, sonra bir dənə də tək, sonra... Həm şeytanın əhlət beynimizə düşdü, getdik, yoluydu, yəlsizlik idi, heç kim yox idi. Gördük, heç kim yoxdur, heyvan idi, götdük, qoyduq maşına, apardıq Gəncə şəhərinə, Gəncə şəhərində tanımadığımız bir qəssab idi. Yəni, dəyərinə, dəyməzinə. Verdi ona və qalatdıq, çıxdıq şəhərlik. İşin istintagını aparan müstəntiq Ceyhun Mustafayev saxlanılan şəxslərin əməlindən zərər çəkənlərin sayının artacağını istisna etmir. Hazırda polis əməkdaşları Teymur Abbasov və Mehman Verdiyevin ətrafında istintag araşdırmalarını davam etdirir. Qəribədir. Nəfsinə hakim kəsilə bilməz, sonda da şeytana lənət oxu, şeytanı günahlandır. Şəmkir polisi də rayon ərazisində quldurluq və soyğunçuluqla məşğul olan dəstəni zərərsiz.